Yalnız cinayet məcəlləsi ilə nəzərdə tutulmuş cinayet tərkibinin bütün əlamətlərinin mövcud olduğu əməlin törədilməsi cinayet məsuliyyəti yaradır. Salam, axşamınız xeyir. Efirdə Qanunla Kənar, studiyada Toğrul Məmmədovdur. Bugünkü verilişimizdə görəcəksiniz. Rüşvət almaqda şübhəli bilinən hakimin cinayet işi. Mahir Aybrat ləqəbi ilə tanınan meyxanaçının məhkəməsi. Kriminal məzmunu mahnılardan əl çək, oxuma. Məhkəmə iclas salından dərhal həbsə azad edilsin. 75 yaşlı narko tacirin həbs olunma əməliyyatı. 40-100 tramadol hərbi əşkəri vurma. Zaqatalada 3 məktəblinin avtomobil vurub. İkisi hadisə yerində dünyasını dəyişib. Ağır qəza fevralın 8-ci rayonu Göyəm kəndi ərazisində baş verib. Göyəm kənd tam orta məktəbinin 5-ci sinif şagirdləri olan İbrahimzadə İbrahim Əzizoğlu, İsayev Ramazan Babəkoğlu və Permadov Kamal Elçin oğlu dərslərini qurtardıqdan sonra evə qayıdarkən yolda onları avtomobil vurub. Məktəblərdən ikisi Ramazan İsayev və Kamal Permadov elə hadisə yerində dünyasını dəyişib. Mexanika. Kənd istiqamətində gəlib, yolun qırağında 3 uşağı vurub, özdə sürət yüksək olub. Yüksək olmasa o podiumu qalxanda uçubdu maşın. Uçub yığışdıra bilməyib. Yığışdıra bilməyib hər şəhər istiqamətinə. Uşaqlar qonşudur abi. İkisi qabaq-qaba, biri də boş hərəkətdə. 5-6 yüzyıl. Dəqiq bilmirəm, neçədə oxuyub. 5-6. İbrahim İbrahimzadə isə Zaqatala rayon mərkəzi xəstəxanasının reanimasiya şöbəsinə yerləşdirilib və vəziyyəti ağırdır. 2013-cü il təvəllüdlü bir az yaşlı 13-30 radələrində bədənin çoxsaylı travmaları diaqnozu ilə təcil tibbi yardım xidməti vasitəsilə Zaqatala rayon mərkəzi xəstəxanasına çatdırılmışdır. Xəstənin müayinə və müalicəsi davam olunur, vəziyyəti ağır olaraq qalır. Sürücülük hüququ olmadan avtomobil idarə edən şəxs törətdiyi ağır cinayət əməlinə görə polis əməkdaşları tərəfindən tutulub. Cinayət işi üzrə istintaq hərəkətləri davam etdirilir. Sumqayıtda qadını qatar vurub, ağır xəsarətlər alan 54 yaşlı piyada xəstəxanaya çatdırılıb. Hadisə Sumqayıt Xırdalan Bakı dəmir yolu vağzalının yeni Sumqayıt ərazisində baş verib. Dəmir yolu xəttinin müəyyən olunmamış yerdən qəfil keçməyə cəhd edən qadını qatar vurub. Məlumata görə maşinist təcili tormuzlama aparsa da məsafə az olduğundan qəza qaçılmaz olub. Hadisə ilə bağlı araşdırmalara başlanılıb. Diaqnozu qapalı kəllə beyin travması, baş beyin silkələnməsi, döş qəfəsi və qarnın küt travması. Sağ tərəfli 3, 4, 5, 6, 7-ci qabırğaların qapalı yer dəyişən sınığı, sifətin sağ yarısının sıyrılmış arası. Xəstənin sonraki müayinə və müalicəsi travmatologiya şöbəsində davam olunur. Yasamal rayonunda qazanxanada partlayış baş verib. Partlayış nəticəsində qazanxananın divarları uçub, ətrafdakı binaların pəncərə şüşələri qırılıb, ondan çox minik avtomobilinə ziyan dəyib. Partlayış zamanı bir nəfərdə xəsarət alıb. Faktla bağlı araşdırma aparılır. Hadisə bu hardasa saat gecə 4 buradələrində o baş verdi. Elə bil ki, yəni ki, göydən daş yağırmış kimi bir effekt var idi. Paytaxtın Yasamal rayonu İnşaatçılar Prospekti 11B ünvanında baş verən partlayış qazanxanada qeydə alınıb. Obyekt tamamilə yararsız vəziyyətə düşüb. Bundan başqa, ətrafdakı evlərə, şirkət binasına və avtomobillərə ciddi zərər dəyib. Partlayış zamanı həmçinin bir nəfər yanı xəsarətləri ilə xəstəxanaya yerləşdirilib. Mənim maşınım ziyanı cür dəyib ki, yəni orada daş qırıntıları var. İndi hansı böyük formada gəlib düşüb onun üstünə, lükunun üstünə. Yəni ki, onun xərci də böyüdü, ziyanı da böyüdü. Yəni ki, bilə-biləz, təkcə bu maşın deyil. Yəni burada çox maşınlar var. Yəni ki, bəzi maşınlar, demək olar ki, bərbad vəziyyətdədir. Bəzilərini aparıblar servizə. Lükdür. Maşının sağ tərəfidir. Ondan sonra pasajın tərəf, həm şofer tərəf. Ondan sonra kapotun üstüdür, qırıntılardır, deşik-deşikdir. Bu hadisə gecə saat 4-də xanım yuxudan oyandım ki, ev sirkələnir, yəni dəhşət bir şeydir. Dedim, zəlzələdir, ya da küləkdir, ya nədir, bilmirəm. Çıxdım kölə baxdım, gördüm ki, yəni tökülüb burahamı, skorusu yerində, qayısı yerində, polisi yerində. Çıxdım belə aynadan baxdım, yəni bir şey görmədim, maşında bir şey görmədim. Səhər düşüb işə getmək istəyəndə gördüm ki, maşına dəymiş ziyan var. Yəni patpresim çatlayıb, mənim stoykamda əziyim var, damımda əziyim var. Yəni bula kim tərəfdən qarşılanacağımı bilmirəm hələ də.
Hüquqşünaslar deyirlər ki, dəyən zərərin qarşılanmağı üçün zərər çəkən akt tərtib edərək müvafiq orqanlara təqdim etməlidir. Cinayət işin icraatı zamanı bu hadisənin, əgər cinayət işi başlayıbsa, cinayət işin icraatı davam etdiriləcəksə, təqsirkar şəxslər müəyyən olunacaq, onların hesabına ödəniləcək və yaxud da dediyim kimi, mülki qaydada məhkəmədə iddia qaldırırlarsa, həmin qazanxananın mülkiyyətində olduğu müəssisə o mülki pozuntusuna görə cavab çəkib və onun hesabına ödənilməlidir. Partlayışın baş verdiyi qazanxana Azər İstilik Açıq Səhmdar Cəmiyyətinin balansında olduğu üçün qurumdan bununla bağlı mövqe aldıq. Bildirildi ki, hazırda Fövqəladə Hallar Nazirliyinin əməkdaşları hadisə ilə bağlı araşdırma aparırlar. Dəyən zərərin ödənilməsinə gəlincə, bu aparılan araşdırmaların nəticəsindən sonra bəlli olacaq. Evdən 40 min manatlıq saat oğurlayan şəxs saxlanılıb. Oğurluq Suraxanı rayonu Zıx qəsəbəsində yerləşən evlərdən birindən edilib. Evdən 6 min manat dəyərində qızıl və 40 min manat dəyərində qol saatı oğurlanıb. İsti izlərdən keçirilən əməliyyatla şübhəli şəxs qismində əvvəllər məhkum olunmuş 53 yaşlı Qax rayon sakini saxlanılıb. Həmin şəxsdən əlavə olaraq 405 qram narkotik vasitə marixuana da aşkar edilərək götürülüb. Məhkəmə hakimi rüşvət almaqda şübhəli bilinərək barəsində cinayət işi başlanılıb. Araşdırmalara hakim barəsində daxil olan şahiddən sonra başlanılıb. Bərdə rayon məhkəməsinin vəzifəli şəxslərinin qanunsuz hərəkətləri ilə bağlı vətəndaş müraciəti əsasında Baş Prokuror yanında Korrupsiyaya qarşı mübarizə baş idarəsində Məhkəmə Hüquq Şurası ilə birgə araşdırma aparılıb. Araşdırmalar əsasında şahid təsdiqini tapıb. İbtidai istintaqla Bərdə rayon məhkəməsinin hakimi Əhmədov Elsun Məzahir oğlunun həmin vəzifədə işləyərkən şəxsin cinayət məcəlləsinin 234.2 satış məqsədi ilə qanunsuz olaraq narkotik vasitələri və ya psixotrop maddələri əldə etmə və ya saxlama, hazırlama, istehsal etmə, emal etmə, daşıma, göndərmə yaxud qanunsuz olaraq narkotik vasitələri və ya psixotrop maddələri satma maddəsi ilə təqsirləndirilməsinə dair cinayət işi üzrə yüngül cəzanın təyin olunması müqabilində onun ailə üzvündən külli miqdarda pul vəsaitini rüşvət qismində almasına əsaslı şübhələr müəyyən edilib. Qeyd edək ki, Elsun Əhmədovun fəaliyyətində peşəkar çatışmazlıqlar müəyyən edildiyi üçün hakimlərin fəaliyyətinin qiymətləndirilməsi ilə bağlı Məhkəmə Hüquq Şurasının 21 dekabr 2023-cü il tarixli qərarı ilə onun səlahiyyət müddəti uzadılmayıb. İş üzrə toplanmış ilkin sübutlar əsasında Əhmədov Elsun Məzahir oğlu şübhəli şəxs qismində tutulub. Fevralın 8-də ona Cinayət Məcəlləsinin 311.3.3 külli miqdarda rüşvət alma maddəsi ilə ittiham elan edilib, istintaq orqanının vəsatəti və ibtidai araşdırmaya prosessual rəhbərliyi həyata keçirən prokurorun təqdimatı əsasında barəsində məhkəmənin qərarı ilə ev dustaqlığı növündə qətimkan tədbiri seçilib. Hazırda cinayət üzrə ibtidai istintaq davam edir. İmişlidə klinikaların birindən oğurluq etməkdə şübhəli bilinən Ağdam rayon sakini saxlanılıb. İlkin dindirmə zamanı o törətdiyi oğurluq əməlini etiraf edib. Araşdırmalar zamanı məlum olub ki, saxlanılan şəxs oradan 8750 manat pulu oğurlayıb. Həmin məbləğin bir qismini xərcləyib. Saxlanılan zaman ondan 6000 manat pul maddi sübut kimi götürülüb. Faktla bağlı cinayət işi başlanılıb, araşdırmalar davam edir. Qusarda tapdığı silahı satmaq istəyən əvvəllər məhkum olunan rayon sakini saxlanılıb. Onun üzərindən bir ədəd Kalaşnikov markalı avtomat, həmin silaha məxsus patron darağı və 30 ədəd güllə aşkar edilərək götürülüb. Digər əməliyyat axtarış tədbirləri zamanı isə Xaçmaz rayon sakini saxlanılıb. O, ayrı-ayrı vaxtlarda kirayə qaldığı evdən və işlədiyi obyektdən soyuducu televizor və pul oğurlamaqla zərər çəkmişlərə ümumilikdə 1500 manatdan artıq ziyan vurmaqda şübhəli bilinir. Faktla bağlı cinayət işi başlanılıb. Avtomat Kalaşnikov var idi, tapmışdım da, ona görə saxlanmışam, satmaq istəyirdim, məqsədim satmaq idi. O da polis tərəfindən mən saxlanıldım. Silahınızın güllələri, patron darağı var idi? Darağı uzadı, hər şey üstündə idi, hər şey üstündə idi.
Biləsuvar rayon polis şöbəsinin əməkdaşları tərəfindən rayon ərazisində keçirilən silsilə əməliyyatlar zamanı narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olan Sabirabad sakini Elbrus Quliyev, paytaxt sakini Təhmuraz Kazımov və Salyan sakini Hüseyn Əliyev saxlanılıblar. Onlardan ümumilikdə 4 kilograma yaxın psixotrop maddə metamfetamin və narkotik vasitə triyək aşkar olunub. Saxlanılan şəxslər ölkəyə İrandan qaçaqmalçılıq yolu ilə gətirilən narkotikləri ayrı-ayrı ünvanlara çatdırıb pul qazanmaq məqsədi ilə əldə etdiklərini bildiriblər. Biləsuvar rayon polis şöbəsinin əməkdaşlarının həyata keçirdikləri digər əməliyyat zamanı isə Şirvan sakini Vüsal Məmmədov saxlanılıb. Ondan Beretta markalı tapança, 5 ədəd patron və şəxsi istifadəsi üçün əldə etdiyi heroin aşkarlanıb. Saxlanılan şəxslər barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib, istintaq tədbirləri davam etdirilir. Kiber cinayətkarlıqla üzləşməmək üçün Daxili İşlər Nazirliyi vətəndaşlara müraciət ünvanlayıb. İnternet resurslarından istifadə edərkən ayıq-sayıq olmağa çağırış edilib. Həmin məlumatı təqdim edirik. Daxili İşlər Nazirliyi xəbərdarlıq edir. Kiber dələduzların qurbanına çevrilməmək üçün tanımadığınız şəxsdən gələn şübhəli məktubları və linkləri açmayın. Hədiyyə qazandınız kimi anidən gələn gözlənilməz mesajlara inanmayın. Bütün hesablarınız üçün eyni paroldan istifadə etməyin. Şəxsi və bank kartı informasiyalarınızı heç kimlə bölüşməyin. Açıq mənbələrdə şəxsi məlumatlarınızı yaymayın. Doğruluğuna əmin olmadığınız postlara və ya məzmuna əsaslanaraq hərəkət etməyin. Təsdiq edə bilmədiyiniz məlumatları paylaşmaqla və ötürməklə yalan informasiyanın yayılmasına səbəb olmayın. Dəqiq məlumat əldə etmək üçün rəsmi və səlahiyyətli mənbələri izləyin. Rəsmi təşkilatları təqlid edə biləcək məzmunlara qarşı diqqətli olun. Şübhəli hallarda istifadə etdiyiniz şifrələri dəyişdirin. Bu qaydalara riayət etsəniz, pulunuz kartınızda, əsəbləriniz isə yerində olacaq. Göstərilən hallarla rastlaşdıqda şübhəli ödənişi etməmək dərhal Daxili İşlər Nazirliyinin 102 xidmətinə və ya Nazirliyin sosial şəbəkə hesablarına müraciət etməniz tövsiyə olunur. Qubada avtomobillərdən oğurluq edən şəxsdən narkotik aşkarlanıb. Oğurluq hadisəni törətməkdə şübhəli bilinən Xaçmaz rayon sakini həbs edilib. Araşdırmalar zamanı həmin şəxsin Quba rayon ərazisində bir neçə avtomobildən müxtəlif aksesuarlar, eləcə də tanımadığı şəxsə məxsus tövlədən 6 baş xırda buynuzlu heyvanı oğurlaması müəyyən edilib. Saxlanılan zaman üzərində narkotik vasitə olan heroin və psixotrop maddə olan metamfetamin aşkarlanaraq götürülüb. Faktlarla bağlı cinayət işi başlanılıb. Narkokuryerlik etdikləri üçün saxlanılan şəxslərdən 3 kilogram heroin marihuana və 400 ədəd tramadol həbi aşkar edilib. Saxlanılan narkotacirlərdən birinin 75 yaşı var. Nərmanov rayon polis idarəsinin 16-cı polis şöbəsi əməkdaşlarının həyata keçirdikləri əməliyyat tədbiri ilə paytaxt ərazisində narkokuryerliklə məşğul olan 21 yaşlı Vəlicanov və əvvəllər məhkum olunmuş 30 yaşlı Həsənov saxlanılıb. Onlardan ümumilikdə 2 kilogram heroin və 1 kilogram marihuana aşkar olunub. Instagram sosial şəbəkəsində İran vətəndaşı ilə tanış oldum. O mənə təklif elədi ki, narkotik vasitəni Gəncəyədən götürüb Əhmədliyə aparmaq pul müqabilində. Biz Elxan məndik ki, biz onu satandan sonra biz gəlməyəli pul böləcəyik. Şöbə əməkdaşlarının həyata keçirdikləri daha bir əməliyyatla güclü təsir edici həblərin satışı ilə məşğul olan 75 yaşlı Abbasov da saxlanılıb. Həmin şəxsdən ümumilikdə 400 ədəd satışı qadağan olunan tramadol həbi aşkar olunub. Onun həbləri əldə etdiyi mənbənin müəyyən edilməsi istiqamətində əməliyyat tədbirləri davam etdirilir. Üzərimdə 40 list tramadol həbi aşkar olunub, götürüblər. Faktlarla bağlı cinayət işi başlanılıb, saxlanılan şəxslər barəsində həbs qəti imkan tədbiri seçilib. Lerikdən paytaxt ərazisində külli miqdarda narkotik vasitə və psixotrop maddə gətirmək istəyən həmkəndlilər saxlanılıblar. Əməliyyat qrupu İranlı narkotacirlə kuryerin danışıqlarını əldə edib. Bundan sonra onların iznə düşüblər. Lerik polisi narkotik maddələrin qanunsuz dövriyyəsinə qarşı əməliyyat keçirib. Əməliyyat daxil olan məlumat əsasında baş tutub. Səhbərin olacaq, danışın deyilən əratıram, deyilən hazırlayacağım adam.
Biraz tez olur mu abi? Çok geceye kalmayalım da. 35 TL, 35 TL anlatır bu. Hayır abi, gözleyelim de biraz tez olsun da biz burada çok kalmayalım. Çıkalım buradan. Araştırmalarla müəyyən edilib ki, şəxsiyyəti istintaqla araşdırılan və xaricdə yaşayan narkotacirin etdiyi şirnikləndirici təklif Cəlilabad rayon Zünzəli kənd sakinləri, əvvəllər məhkum olmuş Niyamətdin və Nurlanı yoldan çıxarıb, qanunsuz yolla pul qazanmaq istəkləri onlara baha başa gəlib. Narkotik vasitəni pul müqabilində Bakı şəhər ərazisinə çatdırmaq üçün götürdükləri yerdən bir qədər aralandıqdan sonra saxlanılıblar. Əllərindəki çantadan 3 kilogram marihuana, 100 gram heroin və 100 gram metamfetamin aşarlanaraq götürülüb. Saxlanılan şəxslər barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Faktla bağlı Lerik rayon polis şöbəsində araşdırma aparılır. Asan yola pul qazanmaq istəyənlərin nəzərinə. Əgər narkotik maddə satma və ya daşıma ilə varlanacağınızı düşünürsünüzsə, səhv edirsiniz. İnanmayanlar indi təqdim edəcəyimiz məhkəmə prosesini diqqətlə izləsinlər. Ümumbəşəri bəlanı saxlamaqda, daşımaqda və satmaqda təqsirləndirilən şəxsin məhkəmə prosesi başa çatıb. Təqsirləndirilən şəxsdən 13 kilogramdan artıq heroin aşarlanıb. İfadəsində o, İranlının toruna düşdüyünü bildirib. Əvvəllər də dəfələrlə məhkumluq həyatı yaşayan İsmail Əliyev aldığı sifarişi yerinə yetirə bilməyib. Qarşısında polis əməkdaşlarını görüb. Əməliyyat görüntülərini təqdim edirik. Nə olduğunu bildirirsən onun içində? Narkotik maddə heroin deyirlər. Demək ki, sənin içərisindən aşkar olundu. Üzəri yapışqan ledlə bağlanmış. Torba aşkar olundu. Sarı rəngli torbadır. Üzəri yapışqan ledlə bağlanmış bağlamalar. Həmin bağlamalar İsmail Əliyevin iştirakı ilə tərəfimizdən açılır bir-bir və baxış keçiriləcək. Bu bağlamanın içərisində hansı növ maddə olduğunu bildirirdi? Heroin olduğunu bildirdi. Başqa heç. İran İslam Respublikasının vətəndaşı heroin olduğunu bildirmişdi. Bayaqları elə deyirdi. Kəskin spesifik yiyə malik, narkotik vasitə heroin oxşar maddaşlar olunur birinci hükümün içərisindən. Şübhəli şəxs qismində saxlanılan İsmail Əliyevin əlindəki torbada 13 kilogramdan artıq narkotik vasitə olub. O, Qaradağ rayonu Bakı-Qazax yolunun 28-ci kilometrliyində saxlanılıb. İsmail Əliyev bildirib ki, Instagram sosial şəbəkəsi vasitəsilə narkotik vasitələrin internet üzərindən satışını həyata keçirən İran İslam Respublikasının vətəndaşı, adını İlyas kimi təqdim edən şəxslə tanış olub. Narkotik vasitələrdən istifadə edən olduğunu bildiyi üçün İlyas ona işləmək təklif edib. O da razılıq verib. 2 yanvar 2023-cü il tarixdə İlyas onunla əlaqə saxlayıb, ona külli miqdarda narkotik vasitə heroin göndərəcəyini, həmin narkotik vasitələri götürüb özündə saxlamasını və sonradan deyəcəyi vaxtda narkotik vasitələri deyəcəyi ərazidə yerləşdirərək həmin yerin şəkillərini çəkib göndərməsini, bunu müqabilində ona 500 manat pul verəcəyini bildirib. O da İlyas adlı şəxsin təklifi ilə razılaşıb. Həmin narkotik vasitə heroini Bakı şəhəri Qaradağ rayonu Bakı-Qazax yolunun 28-ci kilometrliyində yerləşən yeristi körpü keçidindən sonra həmin yolun Qazax rayonu istiqamətində yolun sağ hissəsində yerləşən dəmir yolunun kənarında avtomobil şinin içərisində gizlədildiyi yerdən götürüb evinə gedən zaman tutulub. İsmail Əliyevin əməli Cinayət Məcəlləsinin 234.4.1 və 234.4.3 Qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən külli miqdarda narkotik maddələrin qanunsuz dövriyyəsi ilə məşğul olma maddələri ilə qiymətləndirilib. İbtidai istintaq yekunlaşandan sonra cinayət işi baxılması üçün Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Məhkəmə prosesinə hakim Faiq Qəniyev sədrlik edib. Məhkəmədə təqsirləndirilən şəxs və şahidlər ifadə verib. İş üzrə sübutlar araşdırılıb. Əliyev İsmail Zabitoğlunun Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 234.4.1-ci və 234.4.3-cü maddələri ilə təqsirləndirilməsinə dair iş üzrə məhkəmə baxışı eyni tərkibdə davam etdirilir. Məhkəmə iclas şərtidir. Prosesi iştirakçılarının gəlməsi var, mənəzir edin. Təqsirləndirilən şəxs getirilir. Dövlət Əvvəllər Cinayət Məcəlləsinin 4 maddəsi ilə məhkumluq həyatı yaşayan İsmail Əliyev ona elan edilən ittihamları qəbul etməyib. Dövlət ittihamçısının ona 12 il azadlıqdan məhrum etmə cəza istəməsi ilə razılaşmayıb. O, son sözündə məhkəmədən bəraət istəyib. Edən insanı müdafiə, çünki qeyri-qanuni müstəqil istintaq aparır. Onun əsasən, mən nəsə onu söz edəcək? Bu, 12 il oxuyur.
Neye sarsaldı? Mensup da yetirmiş. Ola bu. Çinem ayası geldi meyine. Gözü göz koyduğum oğlanın altını çarpmamış için. En son dinleyin. Daha sonra bir an tarafta yaşayın. Hemen azalttığım gibi. Onun için bir sizden. Mahkeme yekun karar kabul etmek için müşavire edilir. Müşavirədən qayıdan məhkəmə hökm elan edib. Əliyev İsmayıl Zabitoğlu Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 234.4.1-ci və 234.4.3-cü maddələri ilə nəzərdə tutulan cinayət əməllərini tərk etməklə təqsirli bilinsin. Ona 11 il müddətinə azadlıqdan məhrum etmə cəzası təyin edilsin. İbtidai həbs müddəti cəza çəkmə müddətinə daxil edilməklə Əliyev İsmayıl Zabitoğlunun cəza çəkmə müddətinin başlanğıcı 2 yanvar 2023-cü il tarixdən hesablansın. Maddi sübutların saxlanma yerinə təhvil verilmiş ekspert tədqiqatından sonra qalıq çəkisi 13 kg 68.5 gram təşkil edən heroin məhv edilsin. Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin baş mütəşəkkil cinayətlərlə mübarizə idarəsinin maddi sübutların saxlanma yerinə təhvil verilmiş bir ədəd Redmi markalı mobil telefon aparatı Əliyev İsmayıl Zabitoğlunun ailə üzvlərinə qaytarılsın. Hökmdən apellyasiya qaydasında şikayət və ya protest verilmədikdə hökm həmin müddətin başa çatdığı vaxtdan sonrakı gün qanuni qüvvəyə minir. Bununla da məhkəmə iclası bağlı elan olunur. Mahir Aybrat ləqəbi ilə tanınan meyxanaçı Mahir Qonşiyevin məhkəmə prosesi yekunlaşıb. Xatırladım ki, meyxanaçı satış məqsədi olmadan külli miqdarda narkotik maddə əldə etmə, saxlama və daşımada ittiham olunub. O, sosial şəbəkələrdə Mahir Aybrat adlı səhifə yaradaraq kriminal və pis vərdişlərə səsləyən mahnı və meyxanalar ilə tanınıb. Cinayət işinin məhkəmə istintaqını təqdim edirik. 145 saat ünvanın qarşısında daşınıb və bu arada davam olmuş mənimət əsasında Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsi əməkdaşları tərəfindən keçirilmiş əməl və axtarış tədbirləri nəticəsində Qonşiyev Mahir Bayramoğlu 6 iyun 2023-cü il tarixdə Bakı şəhər Binəqədi rayonu Azadlıq prospekti 145 saat ünvanın qarşısında saxlanılıb. Baş idarəyə gətirilərək üzərinə keçirilən şəxs axtarış zamanı əlindəki şalvarın sol yancığından bir ədəd hükmündə külli miqdarda 3818 gram çəkilib, psixotrop maddə metamfetamin ondan aşağı yerdə götürülmüşdür. Bu hərəkətlərini Qonşiyev Mahir Bayramoğlu Azərbaycan Respublikası Cinayət Məcəlləsi 234.1-ci maddəsinin nəzərdə tutulan Mahir Aybrat ləqəbi ilə tanınan meyxanaçı Mahir Qonşiyev 12 iyun 2023-cü ildə baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsinin əməkdaşları tərəfindən keçirilmiş əməliyyat axtarış tədbirləri ilə Binəqədi rayon ərazisində saxlanılıb. O, baş idarəyə gətirilərək üzərinə keçirilən baxış zamanı bir ədəd bükümdə külli miqdarda 3.818 gram çəkidə psixotrop maddə metamfetamin aşkar edilərək götürülüb. Cinayət Məcəlləsinin 234.1-1 satış məqsədi olmadan külli miqdarda narkotik maddə əldə etmə, saxlama, daşıma maddəsi ilə ittiham olunan Mahir Aybrat məhkəmədə ifadə verən zaman ona qarşı elan olunan ittihamla özünü təqsirli bilməyib. 42-41 ünvan qarşısında bunu tutmuşum, amma əslində 41 ünvan qarşısında mən tutmuyum. Mən gəlmişim, Hollywood restoranda vanışlar, ban var, oran kamerası var, lift var, liftin kamerası var. Cirzəmi var, cirzəminin kamerası var, olur silinməz kameralardır. Məndən profilaktik söhbətlər edib ki, yalnızsan bu kriminal məzmunu mahnılardan əl çək, oxuma. Mənim bir ehtiyacım oldu, oxudum. Mən ümumiyyətlə istifadə eləmişəm keçmiş zamanlarda. Sonra mən tutulmuşam, ondan sonra təmiz qoymuşam qarağa, istifadə eləməmişəm. Şahid ifadələri dinlənilib, sübutlar araşdırılıb. Daha sonra isə məhkəmə çıxışları başlayıb. Prokuror təqsirləndirilən Mahir Qonşiyevin 3 il müddətinə azadlıqdan məhrum edilməsini istəyib. Təqsirləndirilən şəxsin son sözündən sonra məhkəmə müşavirəyə gedib. Müşavirədən qayıdan məhkəmə kollegiyasına sədrliyə edən hakim Səbuhi Hüseynov hökmə elan edib. Qonşiyev Mahir Bayramoğlu Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 290.1-ci maddəsi ilə nəzər tutulan cinayət əməlini törətməklə təqsirə bilinsin və barəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 62-ci maddəsi tətbiq edilməklə ona 3 il müddətə azadlıqdan məhrumlaşma cəzası təyin edilsin. Onun 6 iyun 2023-cü tarixdən 30 yanvar 2024-cü tarixə kimi həbsdə saxlanıldığı 7 ay 24 gün müddət Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 69-cu maddəsi əsasən azadlıqdan məhrum etmə cəzasını 2 günün həbsin 1 gününə bərabər tutulmaqla 1 il 3 ay 18 gün olaraq hesablansın və ona təyin ediləcək azadlığın məhkumlaşdırılması cəzasından çıxılaraq üzərində qəti olaraq 1 il 8 ay 12 gün müddətə azadlığın məhkumlaşdırılması cəzası saxlanılsın. Barəsində seçilmiş həbs qəti imkanı tədbiri dəyişdirərək
barəsində başqa yerə getmə haqqında icra qətim tədbirlə əvəz edilsin və o məhkəmə iclası salınan dərhal həbsdən azad edilsin. Hakimlər imzalı məhkəmə iclası bağlı elan olunur. Çox sağ olun, qardaşım. Adına qışqırırıq. Gözünüz aydın olsun. Sağ ol. Gətirədim, təyin gətirədim. Məhkəmədə ədalətli hökm çıxartdı. İndi provasiya veriblər. İnşallah ki 11-də evdə olmalıyam. İnşallah 1 il 8 ay cəza kəsildi. Şükür olsun Allahın birliyinə. Sağ olsunlar, humanist addım atdılar, var olsunlar. Belə, bu həftəlik bu qədər. Sonda unutmayın ki, qanunu bilməmək məsuliyyətdən azad etmir. Biz ayrılan vaxt başa çatır. Mən sizinlə növbəti həftənin bazar günü saat 23:50-də yenidən görüşəcəyəm. O vaxta qədər salamat qalın, qanundan kənarda qalmayın.